İsrail Müdafiə Nazirliyi F-35 qırıcı eskadrilyasiyasının alınması üçün Amerika Birləşmiş Ştatları ilə rəsmi müqavilə imzalayıb. The Times of İsrail yazır ki, bu barədə İsrail Müdafiə Nazirliyi məlumat yayıb. Qeyd edilib ki, 25 qırıcının daxil olduğu müqavilə 3 milyard dollar dəyərindədir. Bununla da İsrail Hərbi Hava Qüvvələrinin donanmasında bu tip qırıcıların sayı 75-ə çatdırılacaq.